Yəqin ki, elektron sağlamlıq kartı barədə bilirsiniz. Bəs bu kartdan necə istifadə edirlər? Bu haqda məlumatınız varmı? Elektron sağlamlıq kartından necə istifadə etməli? Və bu kartda vətəndaş haqqında hansı məlumatlar yer almalıdır? Əməkdaşımız Daşqın Güneylinin hazırladığı növbəti reportaj bu barədədir. Ölkə ərazisində yeni doğulan hər bir uşağın adına elektron sağlamlıq kartı açılır. Elektron kart Səhiyyə Nazirliyinin xüsusi şöbəsi tərəfindən verilir. Kart yerli uşaq poliklinikasına gəldikdə, buraya uşaq haqqında bütün məlumatlar yerləşdirilir. Burada doğulan uşaq barədə geniş məlumatlar öz əksini tapır. Hər bir valideyn uşağını xəstəxanaya, müayinə və müalicə üçün apardıqda, hökmən elektron sağlamlıq kartına uşaq barəsində məlumatları yerləşdirməyi tələb etməlidir. Kartda həmçinin vurulan peyvəndlər, hər hansısa bir xəstəlik və ona edilən müalicə haqqında ətraflı məlumatlar yerləşdirilir. Hər bir valideyn öz uşağı haqqında o elektron sağlamlıq kartı haqqında, elektron sağlamlıq kartında ən xırda məlumatlarla məlumatlana bilirlər və hər bir valideyn uşağının yeni növbəti peyvəndə gətirəndə o elektron sağlamlıq kartı ilə bizə daxil olur və biz yeni peyvəndi həmin karta yükləyib yenidən valideynə təqdim edirik. Valideyn hansısa bir səbəbdən uşaq xəstə olarsa, öz övladın başqa bir respublikanın başqa bir yerlərinə mi və yaxud da ki respublikadan kənar bir yerə mi müalicə məqsədi ilə apararsa, onda həmin elektron sağlamlıq kartı daxil edilir bizim kompüter sisteminə. Orada uşaq haqqında olan bütün məlumatlar onlara aydın şəkildə məlum olur. Yeni doğulan uşaqlara verilən elektron sağlamlıq kartlarının yalnız səhiyyə müəssisələrində istifadə olunur. Belə ki, vətəndaş öz adına olan sağlamlıq kartını həmin səhiyyə müəssisələrindəki müvafiq aparata daxil etdikdən sonra kompüter vasitəsilə ona aid olan və kartda yerləşdirilən bütün məlumatları əldə etmək mümkündür. Burada uşaqların peyvənd olunması və uşaqların poliklinikalarda aparılan bütün müalicə üsulları və onların da təyin olunan xəstəliklər barədə ətraflı məlumat vermək mümkündür. Həmin kartdan tək respublika ərazisində yox, respublikanın hüdudlarının kənarında da istifadə etmək mümkündür. Daşqın Güneyli, Ziya İsmailoğlu, Aygün Səyyafqızı, Tərtər.